Azərbaycan kosmik texnologiyalar sahəsində də artıq bir neçə ilkə imza atıb və bu uğurlar davam edir. Nəzərə alsaq ki, Azərkosmos 10 ildir yaranıb və Azərbaycan ilk P2 olan Azerspace 1 8 ildir ki, orbita buraxılıb, artıq müəyyən bir məsələlər barəsində danışmağa dəyər. Həmin bu məsələlər isə təbii ki, Azərkosmosun və onun Azerspace P2-nin artıq bu P2-nin sayı 1 də deyil, 3 ədəddir. Onlar istər Azərbaycanın beynəlxalq miqyasda, həm də ki, daxili tələbatları üçün müəyyən bir işlər görüblər. Həmin bu işləri biz bir-bir nəzər salacaq. Hətta Azerspace peklərinin Azərbaycanın qələbə qazandığı vətən müharibəsində belə rolu böyükdür. Bəli, gələcəyə hədəflənən strategiya Azərbaycana vətən müharibəsini qalibiyyətlə sonlandırmağa kömək etdi. İşğal altında olan torpaqlarımızın azad edilməsində əsas işi əskərlərimiz görsə də, qələbənin əldə olunmasında müasir texnologiyalarında rolu danılmazdı. Təsadüfü deyil ki, hələ müharibənin gedişində Ermənistan mətbuatı yazırdı ki, Azərbaycan peykləri ilə əskərlərimizə 1,5 metrə qədər yaxınlaşa bilir. Peyklərin xidmətlərindən müharibədən əvvəl də istifadə olunub. İşğal altında olan torpaqlara nəzarətin həyata keçirilməsi, orada olan qanunsuz fəaliyyətin qiymətləndirilməsi məhz bu texnologiya ilə mümkün olub. Məhz bunun nəticəsində bir neçə il öncə biz bir hesabat hazırlamışdıq və həmin hesabat hazırda BMT-də rəsmi sənəd kimi qeydiyyatdadır. Əlbəttə, vətən müharibəsi dövründə də P2 müəyyən rolu olmuşdur. Biz mütəmadi olaraq, bəzən hətta saatlıq əsaslarla, müvafiq qurumları, pek təsvirləri və onlardan alınan məlumatlarla təmin edirdik. Artıq müharibə Azərbaycanın qalibiyyəti ilə sona çatıb. İndi qarşımızda azad olunan torpaqlara qayıdış kimi məsuliyyətli bir vəzifə dayanır. Qayıdışın ilk pilləsi isə ərazilərin minalardan təmizlənməsindən keçir. Ermənistan öz mənfur xislətinə uyğun davranaraq minalarla çirklənmiş ərazilərin xəritəsini vermir. Azərbaycan öz gücü hesabına bu problemi də həll edəcək. Azersky peak təsvirləri vasitəsilə bizim yaratdığımız həllər imkan verdi ki, minalardan təmizlənməsinin daha düzgün xəritəsini hazırlayaq və hazırlanmış 4 mərhələli xəritə ANAMA-ya təqdim olundu. Növbəti plan orada böyük aqroparkların salınmasıdır və həmin aqroparkların düzgün yerləşdirilməsi üçün müəyyən analizlərə ehtiyac var ki, biz bu analizləri peak təsvirləri vasitəsilə edə bilərik və artıq bununla uyğun olaraq sifarişlərimiz var. Peyk təsvirləri vasitəsilə bitki xəritəsinin hazırlanması, məhsuldarlığın proqnozlaşdırılması mümkündür. Buna ağıllı kənd təsərrüfatı, ağıllı əkinçilik həlləri daxildir ki, burada torpağın hər nöqtəsinə individual yanaşılır və uyğun olaraq orada suvarma və gübrələmə normaları hesablanır və tədbiq edilir. İşğaldan azad olunmuş torpaqlara qayıdış planına əsasən həmçinin orada yerləşən hazırki infrastrukturun qiymətləndirilməsi, reliefə uyğun olaraq yeni infrastrukturun planlaşdırılması da peyk təsvirləri və onun vasitəsilə əldə olunan həllərlə mümkündür. Bütün bu uğurların başlanğıcı olan Azərbaycan peykinin kosmosa buraxılması tarixi hadisə idi. Həmin tarixə səyahət edək. Cənubi Qafqazda ilk peyk operatoru olan Azərkosmos Azərbaycan Prezidenti İlham Əliyevin 2010-cu il 3 may tarixli sərəncamı ilə təsis edilib. Əsas məqsəd telekommunikasiya peykinin hazırlanması, orbitə çıxarılması, idarə olunması və istismar işlərinin həyata keçirilməsini təmin etmək idi. Azərkosmos peyklər vasitəsilə telekommunikasiya xidmətləri, televiziya və radio yayımı, data xidmətləri, həmçinin yeri məsafədə müşahidəsi xidmətləri verir. Peyklər orbita buraxıldığı dövrdən indiyə qədər ümumilikdə 230 milyon ABŞ dollarından çox gəlir əldə olunmuşdur. Dünyada aparıcı operatorlar olan Intelsat, Airbus Defence and Space və Miyasat şirkətləri ilə biz yaxından bir sıra layihələr icra edirik. Ötən zaman ərzində həmçinin yaxın şərq zonasında və Afrika qitəsində də biz bir sıra şirkətlərlə əməkdaşlıq müqavilələri imzalanmışıq. Bugün Azerspace 1 və Azerspace 2 peykinin tutumlarının vasitəsilə Afrika regionunda bir sıra televiziya və radio kanalları yayımlanır ki, buna görə də Azərbaycana artıq kosmik peyk ölkəsi kimi tanıyırlar. Azərkosmosdakı gördüyünüz bu antenalar sayəsində 24-7, yəni bütün gün ərzində, bütün saatlar ərzində peyk, Azerspace peyki ki var, o nəzarətdə saxlanılır. Həmçinin
bu antenalar vasitəsilə televiziya kanallarının yayımları təşkil edilir və ümumiyyətlə o yüksək keyfiyyətdə yayımın təmin olunması işi nəzərdə saxlanılır. O cümlədən data xidmətləri göstərilir, yəni internet xidmətləri göstərilir. Bu həm də ümumiyyətlə dünyanın bir neçə ölkəsi ilə bağlı olan bir məsələlərdir. Azərkosmosun idarəçiliyində olan Milli P2-miz Azərspace 1 Telekommunikasiya P2 8 fevral 2013-cü il tarixində Fransız Qviyanasında yerləşən Kourou kosmodromundan Fransanın Ariana Space şirkətinə məxsus Ariana 5 daşıyıcı raketi vasitəsilə orbital mövqeyinə çıxarılıb. P2 Birləşmiş Ştatların Orbital Science Korporasiyası tərəfindən istehsal olunub. Azərspace 1 P2 Afrika, Avropa, Mərkəzi Asiya və Yaxın Şərqdə 50-dən artıq ölkəni birləşdirən ortaq məkanda mühüm informasiya ötürücüsü funksiyasını yerinə yetirir. Peyk xidmətlərinin etibarlılığını və rəqabətliyini təmin etmək məqsədi ilə 2-ci telekommunikasiya peyki Azərspace 2 26 sentyabr 2018-ci il tarixində orbita buraxılıb.